sen yoksan. Ne hayatımda, ne de bu dünyada. Sərin bir axşamda xəfif küləyin üzümə dəyişində hissedirəm səni. Baharın gözəlliyini duymağımda, tumurcuqların ümidə bənzəyişində, çiçəklərin ətrində, güllərin şeyində hissedirəm səni və sənsizliyim. Dənizin dalğaları kiminə sevinç, kiminə əyləncə, kiminə rahatlıq bəxş edir. Mənə səni bəxş edir, ya da sənsizliyi. Səmadakı təyyarələrin izləri kimini arzularına çatdırır, kimini ünvanına. Məni sənə aparır, ya da sənsizliyə. Qayıqların yelkənli olmağı güvən hissi yaradır. Həm qayığı batmağa qoymaz, həm də ona güvənən sərnişinin. Mənsə kimə güvənəcəyimi bilmirəm. Payızın xəzəli kiminə sevgi deməkdir. Kiminə sadəcə xışıltı. Kiminə hüsn. Kiminə isə heç nə ifadə etmir. Mən səni duyuram. Hər yarpağın yox olmağında, incə-incə qırılıb ağacı tərk etməyi sənə olan ümidlərimin yox olmağına bənzəyir. Yağışın hər damlası mənə səndən bəhsidir. İzimdəki damlanı silməməyim də buna nişanədir. Mənim əvəzim ağlayan göylərə də təşəkkür edirəm. Ən azından yalnız olmadığıma inandırır məni. Qışın yarpaqsız ağacları mənim sənsiz halıma bənzəmirmi? Sənsizlik bir ümmandır. Boğulmadan üzürəm. Ya da boğularaq. Çox uzaqlara qədər beləcə getməyi gözə almışam. Ya da gedə biləcəyim yerə qədər. Yolumun adı, yaşamaqla ölüm arasında seninlə sənsizlik kimi.